Məzlə mərkəzi, şahımız bir olsun. Çoxdan görüşmədik. Oyuna gəldikdə düşünürəm ki, həqiqətə maraqlı olmalıdır. Əsir verdi gəldim bu oyuna. Biz onun gəldik, tamamı qalib gəlmək istəyir. Əlbəttə ki, oyunumuzu hər iki komandanın oyununu daha da gözəlləşdirir. Ümumiyyətlə, bugünkü oyunu gözəlləşdirən azad kişilər oldu. Qara bağlı, həmin məkçili. Və belə, bunu futbolçularımı təşəkkür edirəm. Mən ilk olmalı baxmayaraq düşünürəm ki, layiqin bazı fərqlər qarşıdakıdan narazılaşmalıyıq. Mənim sonlarını da təqdim edə bilərsiniz. Buçan. Komandan hazır olmaqda görürük. Komanda nədər etdir? Çatışmazlıqlar var, amma ilk olmamağa baxmayaraq dediyim kimi bir soru göstərilmədi. Necə düşünmüş hücumlarımız oldu. Belə şöyələn 1-2-3 olmaqda daha da mobil komanda olacaq. Onlar o şövdü, ümumiyyətlə də basit olduğuna hər iki komanda hazırlıqdan baxımdan ümumiyyətli dövr keçirdilər. Fasilədə əvvəlki Neftçi ilə Fasilədə sonraki Neftçi arasında əsr bir fərq görürsünüz. Mənə fikir demək hərəkət olar. Onlar ilk dövrədəki qalib ruhu və işləyəndirin ölçüsü olundu. Ölçüsü olundakı hərəkətlə bir daha buluşurlar. Yenə də müddəti əvvəlki olmadı, bu günümüzün üçün şahsın olmadı. Normal, normal. Hakikaten ki, uçan değildik. Daha bir gelsin, daha yakış olardı ama bu vakitlere biz yine karşılıklı olarak dediğimiz gibi daha başlamıyor. Ayrıca hem fikirler normal ki, çalı, her çalı, her bir gün doğru tatlı edildiler. Dediğim gibi daha sağlık. Buradan da niye de transfer almayın ama istikrar ettiniz? Yani ettiğim